Rusya Prezidenti Vladimir Putin Krok City Hall'da baş vermiş terror aktından sonra görülen tədbirlərlə bağlı iclas keçirib. O bildirib ki, terror aktı radikal İslamçıların əli ilə törədilib. Amma biz onu da görürük ki, Amerika Birleşmiş Ştatları müxtəlif kanallarla hamını inandırmağa çalışır ki, onların kəşfiyyat məlumatlarına görə güya Moskva terrorunda Kiyev izi yoxdur. Dərhal sual yaranır bu hadisədən. Kimə fayda var? Bu yalnız 2014-cü ildən Kiyev rejiminin əli ilə bizimlə döyüşənlər üçün faydalı ola bilər. Dövlət başçısı bəyan edib.